Hər kəs salamlayıram. Bugün biz deməli xüsusiyyətlər bölümündən Join and Relate keçid Time bölümünü keçəcəyik. Time bölümü nə üçündür? Biz bunu tikili layerin üzərində test edəyək. Və bunun üçün biz ilk öncə bir dənə sütun yaratmalıyıq. Bu sütunu da mən inşa tarixi olaraq belə bir sütun yaratdım. Tikili layerində və ora özüm təxmini tarixlər yazdım. Tarixlər yazdıqdan sonra ümumi məlumat verim. Yenə bu bölümə qayıdırıq. Bu bölümdə biz deməli bu tikillərin tikilmə tarixlərini qeyd etməklə belə deyim, bir növ urbanizasiya səviyyəsinin artması ilə bağlı, yəni tikillərin müxtəlif tarixlərdə tikilməsi və hansı arzıqlıqlarla tikilibsə onu göstərmək üçün animasiya şəklində göstərmək üçün bundan istifadə etmək olar. Yəni, mən tikilin üzərində tətbiq edilən müxtəlif sahələrdə tətbiq etmək olar. Bir də ola bilsin, gələcəkdə, yəni çay yatağında çay su səviyyəsinin artması ilə, hansı ərazilər animasiya ilə su altında qala bilər, onları göstərə bilərik. Və bu sütundakı yaratdıqdan sonra, tarixləri yazdıqdan sonra Time bölümünə gəlirik. Burada Enable Time on this layer qeyd işarəsini qoyuruq. Burada hər bir deməli kontur üçün bir vaxt müəyyən olunur. İkinci də deməli start və end tarixlər, time-lar daha doğrusu vermək olar. Kim istəsə, yəni start və end sütunları yaradıb tarixlərdən onu da verə bilər. Biz birinci versiya üçün nəzərdən keçirdik. Deməli bu sütunu burada qeyd qolayında artıq aktivləşir. Sonra hansı sütunu seçirik? İnşa tarixi sütununu seçirik. Sonra field format. Burada zaten artıq ehtiyac yoxdur. Özü calculate edib formatını hesablayır. Hansı tarixdən başlayacaq, hansı tarixdə bitəcək. Qeyd qoyduqda burada hansısa bir dəyişiklik etdikdə avtomatik onu qəbul eləsin deyə götürəcək. Time zone-unu dəyişmək olar da, olmaz da, yəni dəyişsəz də işləyəcək, dəyişməsəz də. Burada sadəcə bura qeyd işarəsi qoysaz yaxşı olar. Qoymadığınız halda necə olacaq? Mən bunu qeyd işarəsini götürüm. Zaten birinci ilk olaraq sizdə qeyd işarəsi olmayacaq və OK düyməsini vururam. Tikililər ekrandan itdi. Burada deməli Tools bölümündə Time Slider var. Onu yandırırıq. Yandırdığımız zaman belə bir pəncərə, Time Slider pəncərəsi ekrana çıxır və buradan biz artıq digər parametrlərə girmədən birincisi Disable Time on Map-dir. Disable etdiyimiz zaman vaxtı ləğv edəcək, Enable etdiyimiz zaman aktivləşdirib və Play işarəsini vurduğumuz zaman o hansı tarixlərdə tikililər olursa, tikilibsə onları bizə ekranda göstərəcək. Eyni zamanda da cədvəldə də bunu əyan olaraq bizə göstərir. Və bu bitdikdən sonra biz yenidən qayıdaq ora, biz orada qeyd işarəsini qoyaq ki, fərqi biz görək. Və OK düyməsini vururuq, artıq bir dəfə də refresh edək və Play düyməsini vururuq. Bu zaman hər bir tarixdə tikilmiş tikili ekrana görsənəcək və stabil olaraq qalacaq. Və digərləri də tam axıra qədər yanlanıb qutarana qədər. Və bitdikdən sonra biz burada indi funksionallıqda bəzi dəyişikliklər eləyək və baxaq da nə üçündür. Bu plus minus, yəni geri qaytarmaq, demək irəli aparmaq üçündür. Ehtiyac yoxdur ona. Sonra burada birincini zaten dedik. Sonra gəlir options. Options-da artıq müəyyən parametrlərdə dəyişiklik eləmək olur. Yenidən əvvəlki pəncərəyə qayıdır. Deməli, intervalı dəyişmək, sonra formatı dəyişmək. Bu birisi bölümdə hansı tarixdə başlayır, hansı tarixdə sonuncu tarix, hansı tarixdə bitir. Burada deməli, sürətini, yəni tikililərin ki ekrana çıxmağının sürətini artırmaq olar. Tutaq ki, biraz artıra bilərik. Və yaxud da ki, buradan spesifik bir saniyə qoya bilərik ki, neçə saniyədən bir görsənsin. Burada da, məsəl üçün, dəyişmək olar ki, repeat bitdikdən sonra təzədən təkrar edəsin. Və OK düyməsini vururuq. Artıq bu dəfə Play düyməsini vurduqda daha sürətli tikililər ekrana gəlir. Sonra orada sonuncu bir bənd var idi, bir də AZ var idi. Bu nədir? Time Slider Window Transparency nədir? Yəni bu açılmış pəncərənin deməli rənginin
solğunluğunu müəyyən qədər dəyişmək olar. Yəni gördüyünüz kimi biyax biraz daha aktiv tünt rəngdə idi. İndi solğunlaşdı. Sıfıra qaytarıb OK vururam. Və sonuncu da export videodur. Hansı ki hazırladığımız bu animasiyanı biz export edə bilərik. Burada kurs adı ilə qalsın, formatı AV olacaq və buradan da müəyyən dəyişiklik eləmək olar və OK düyməsini vururuq. Artıq burada aşağı hissədə videonu yaddaşa yazır. Bitdikdən sonra biz həmin papkadan deməli həmin videonu kurs səhv etmirəmsə buydu. Birinci və üzərinə sağ düymə vururuq. OpenViz bəzən digər proqramlarda açmaya bilir. Bunda yəni açıb göstərə bilir. Və bu qədər. Demək olar ki, bizdə time slider haqqında deyəcəklərimiz bunlar idi. Bizi izləməyə davam edin, videoları bəyənib paylaşmağı unutmayın. Sağ olun.